Mən baxdım nəticələrə, pis deyil. Yaxşıdır, yaddaşın da yaxşıdır. Özü də yaxşı hiss edirsən də, eləmi? Hə, əlayam. Hə, lap yaxşı, lap yaxşı. Bu birinci səfərdir sən belə şey eləyirsən. Hə, birinci səfərdir yəni. Hə, yox, birinci səfərsin çox əla, birinci səfərsin çox. Hətta özün də ehtiyatlı ol da, elə elə ki, peşman olmayasan. Həkim, göydə Allah, yerdə siz. Qurban Hə, olaram. Əstəğfurullah, əstəğfurullah, problem yoxdur. Gör nə deyirəm. Ta hər şey uğurlu olub deyə mən dedim elə də bu axırıncını da şey eləyək. Bu məsələni də aramızda həll eləyək. Gəl. Aha, iPhone 7 xeyirli Pro. olsun. Həkim, səni verən Allaha Daha şükür. ehtiyatla. Sən qadan qalım. İnsan bu həyata bir dəfə gəlir həkim. Aha. Gərək bu həyatı ürəyin istəyən kimi yaşasın. Ona bax. Xeyirli Alo. olsun. Sağ ol. Hə, o bir tərəfə qoy, o bir tərəfə qoy, şüa çəkməsin. O bir tərəfə qoy. Qəşəng. Hə, səsim gəlirmi? Alo, alo. Hə, Bətərdir, əsas. Əladır, əla. Bağatı əla. görsənirmi? Hə, Bağatı gələn ildə üstümə gəlmə, ta bu axırıncıdır. Yəni məndə biri idi, söküb. Və södə əlbəttə bu. Yox, elə hər il gəl get bu. Həkim, Allah səndən razı olsun. Mən getsəm olarmı? Sağ ol. Get, get özünə yaxşı bax. Bir də bayaqçı, uy, uy, Allah. Hayda. Ehtiyatlı ol, ehtiyatlı ol. Ekran vurdur ona. İndi tutdu. Börəyə. Hə, onu demirəm, telefona deyirəm Hə, ekran telefona vurdur. narahat olma. Böyrəyini verib. Amma məncə dəyməz yəni o telefona. Bilmirəm, heç xoşuma gəlmədi. Yeni dizaynı heç xoşuma gəlmədi. Şərhlərdə yazın, görək siz yeni dizaynı bəyəndiniz yoxsa yox.